Əziz izləyicilər, sizə avrobeton hasarlarımızı təqdim edirəm. Gördüyünüz bu hasarlar betondan düzəlir, istehsal olunur. Panellərdir, dekorativ beton panellərdir. İçərisindən armatur setka gedir. Maksimal hündürlük 2-2,20 olur. Minimum hündürlük 50 sant. Naxışlar hamısı eyni qiymətədir. Kvadratla satılır. Beton sütunlar və beton plitələrdən ibarətdir. Buyurun baxın. Faydalanın.